Təşəkkürlər. Yeni Xəzər Ansambulu, Əli Səftər Ansambulun rəhbəri. Təşəkkür edirik. Çox sağ olun. Var olun. Dəyərli tamaşaçılar, xoş gördük sizləri qonaq canlı verilişində. Canlı-canlı sevdiyiniz sənətkarlarla, sevdiyiniz insanlarla bərabər bu günləri, doğum günlərinizi qeyd edəcəksiniz. Əlbəttə ki, bizim də Yeni Xəzər Ansambulu buradadır. Hansı önəmli məqam oldu, hər an hazırdılar. Tamaşaçıları təbrik etməyə. Və əlbəttə ki, 010-250-1060 nömrəsinə SMS göndərin, zəng edin. Öz doğum günü təbriklərinizi özəl olaraq Xəzər televiziyasında, qonaq canlı verilişində bizimlə bərabər qeyd edin və dəyərli sənətkarlarımız sizin üçün bugünləri yarışacaqlar ki, hədiyə qazanasınız. Bəli, bugünləri doğum gününü qeyd edən insanlar, hər birinizi təbrik edirik və Tovuz rayonunun Bakılı gəlini Əsmər xanımı təbrik edirik ailəsi adından. Arzu edirik ki, həyat yoldaşı Rəşad bəylə hər zaman xoşbəxt həyat sürsün inşallah. Övladları Rəhim, Rüstəm, əlbəttə ki, Əsmər xanımı təbrik edirlər. Əsmərə arzumuz həmişə belə gözəl, şən və əhval ruhiyyəli qalmasıdır. Eyni zamanda Fikrət bəyin 77 yaşı tamam olur. Onu övladları və nəvələri təbrik edir. Fikrət müəllim, arzu edirik ki, 100 yaşayasınız inşallah, sağlam yaşayasınız. Daim doğmalarınız, əzizləriniz yanınızda olsun. Və birazdan da doğum günü təbriklərimiz səslənəcək. Amma mən istəyirəm ki, qonaq canlı verilişinə, canlı-canlı, çox sevilən sənətkarımızı, gözəl bir xanımı, Respublikamızın əməkdar artisti Elnarə Abdullayevanı dəvət edir. Xanım, xoş gəlmişsiniz. Necəsiniz? Nə gözəl, biz elə bir sözləşmişik bugünləri. Ürəkdən ürək yol vardı. Bilməm kim idi deyir. Aytəkindir, bu saç düzümündə deyir Elnarə xanımı bənziyirsən. Mən bilirdim bugün Elnarə xanım gələcək. Hə, mən bilirdim. Ona görə dedim elə bənziyək. Xoş gördük. Xoş gördük Aytəkən. Uzun zamandan sonra yenidən, efirlərdə. Elnarə xanım, siz bilin ki, sizi tamaşaçılar çox sevir. Xalqımız çox sevir. Və biz aparıcılar sizi çox sevirik. İnanırsınız. Siz də bilirsiniz ki, mən də sizi çox sevirəm. Bəli, çünki mən düşünmürəm ki, kimsə Elnarə xanımı sevməsin. Çünki hər zaman efirlərə gəldiyi zamanda, hətta xalqın içərisində olduğu zamanda onlara hörmətlə yanaşır. Belə deyək də, xalqımızın sənətkarıdır. Allah sizi həmişə var eləsin. Allah razı olsun. Və mən bir şey deyim, ha tərəfə baxırıq, ha tərəfdə deyəmişik. Yaxşı baxırıq. Mən verilişimi təbrik edirəm. Çox sağ olun. Uzun ömürlü olsun. Var olun. Və necə ürəyin istəyirsə, elə bir ümumiyyətlə, indidən nə qədər yaşayacaqsan, əvvəla, sağlıqlı və gözəl verilişlərlə qocalasan, yaşdaşasan, yəni gözəl verilişlərlə, ürəyindən ki, nə veriliş keçirsə, Allah onu sənə qismət eləsin. Çünki bunların hamısına layiqsən sən, Aytəkin. Və siz özünüz bilirsiniz ki, mən də hamını çox istəyirəm. Bu arada, biraz gec də olsa, Aytəkin danışırdı. Mən bütün xalqımızı salamlayıram. Hər vaxtınız olsun deyirəm. Xoş gördük deyirəm. Allah Teala millətimizə, xalqımıza, dövlətimizə dəyməsin. Dünyamızı dinc eləsin. Qalan hər şey yavaş-yavaş öz axarında gedəcək, düzələcək hər şey qaydasına düşəcək. Və bir də əsas odur ki, yenə deyirəm, hamının canı sağ olsun, ruzusu da bol olsun. Amin. Bugünləri Elnarə Abdullayevə ən sevilən mahnılarını əlbəttə ki, tamaşaçılara təqdim edəcək. Canlı ifalar da öz yerində. Eləsə sizə işidək. Buyurun. Ay ömrüm, ay ömrüm, nə desən eylərəm, sənə bir şey olsa, axı mən neylərəm? Gözlerimden tanrıdan
yani ifade bütün deyəki el şənliklərində bu mahnı rəqs olunur. Xalqımız çox sevir. Ən gözəl günlərin ən gözəl rəqs havasıdır. Bəli. Xoş gəlmisiniz Elnarə xanım. Allah sizi var eləsin. İnşallah. Gözəl günlərin demişkən Elnarə xanım deyildi. Ay təki. Harada istəyirsiniz orada, harada rahatdır orada da əyləşin Elnarə xanım. Elnarə xanım, nəsə yenilik var? Deyirdiniz Aytəkin, səni də dəvət edəcəm mütləq Xədicənin toyuna. Yoxsa hələ var vaxta? Yox, hələ var. Deyirəm, bir də məni dəvət eləməzsiniz. Yox. Olmadı ki bu. İnşallah. Bərabər Allah qoysa. Yəni, planlar var. Demişdiniz, yazda artıq toy baş tutacaq. Yəni, mənə elə söz vermişsiniz. Yox, inşallah qismət olsun, hamının balası xoşbəxt olsun. Yəni, sözsüz gündür bu iş başlayıbsa, bu axıra çıxmalıdır da. Xeyr Allah da, sözsüz. İndi o təsəvvürlə ki, toy və Aytəkin yoxdur da. Bəli, mən elə ona görə soruşuram. Yoxdur, yox, yəni sən canlı bir görüntüyə bax. O görüntünü görmürəm mən, o görüntünü görmürəm. Ona görə... Olsa deyəcəksiniz. Hələ toy tarixini müəyyənləşdirməmişsiniz. Yox. Bəlkə də müəyyənləşdirib, toya 10 gün qalmış mənə dəvətnaməni göndərəcək. Elədir yoxsa yox? Yox, valla, hələ dəqiqləşdirməmişəm. İnşallah, elə şey yoxdur ki, yəni, bir də ki, olsa, mən deyərəm ki, Aytəkin, artıq biz hazırlıq, tədarik görmüşük. Özün bilirsən ki, mən ev remont eləyirəm. Hələ evi bitirməmiş Elnarə xanım. O bitsin. Allah qoysa, qismət olan. Allah nəsib eləsin, inşallah. Mən istəyirəm ki, qonaq canlı verilişinə çox dəyərli bir insanı dəvət edim. Belə təqdim etmək istəyirəm həmin insanı. Azərbaycanda prodüser sənətinin yaradıcılarından olan Asif Kərimov bizimlə bərabərdir. Xoş gəlin, Asif bəyim. Gəlmişsiniz Asif müəllim, xoş oldu sizi görmək. Xahiş edirəm, orada ən gözəl yerlərdən birində əyləşin. Asif müəllim, maşallah, artıq efirlərdədir. Biz sizi tez-tez efirlərdə görmək istəyirik. Sizin o dəyərli məsləhətlərinizə hər zaman gənclərimizin ehtiyacı var. İlk növbədə dəyərli tamaşaçılarımızı salamlayıram. Ekran qarşısında əyləşən və çox profesional gözəl musiqçilərimizi və sözsüz ki, sizi salamlayıram. Vaxt var idi, zaman var idi ki, mən efirə gedəndə Elnarə xanımı aparırdım özümlə. Sonra Kəmaləni aparırdım özümlə. Dünəndə sizin qonağınız oldu sahib məlimlə. Sahib edəm. Bugün də Kəmaləni doğum gündür. Təbrik edirik bir daha Kəmaləni. Biz də təbrik edirik. Bizim qızım, Qaramollayeva. Balaca qızın adı yürüdü mü bala? Balaca qızı. Böyük qız kimdir Asif müəllim? Mətanə Şəndərli. Mətanə Şəndərli, balaca Kəmaləni. Bəs Elnarə Abdullayeva, ortancı. Yəni ki, sənətdə qızlarımdır da bunlar. Oğul da Vasif Məhrəmliyindən sahib İbrahimov. Nə gözəl. Zaman vardı ki, bunları mən aparırdım. İndi də mən qocalmışam, məni özüylə dartır o verilişə, bu verilişə teleulduz olmuşam. Amma səbəb var, çünki belə deyək, dekabr ayında Türkiyədə gözəl bir konsert proqramı baş tutdu. Elnarə xanımın konsert proqramı, Asif müəllimin təbii ki, o dəstəyi ilə o konsert, möhtəşəm bir konsert oldu. Bu, deməli, Türkiyənin 100 illi ilə bağlı və Ulu Öndər Heydər Əliyevin 100 illi ilə bağlı Türkiyədə, İstanbulda, Zorlu mərkəzində çox böyük bir konsert oldu və orada iştirak elədiyi çox möhtəşəm bir konsert oldu. İndi bu yaxınlarda inşallah montajı da bitirəcəm, yəqin ki, efirlərdə yayımlanacaq. Yəqin ki, inşallah. Amma bildiyimə görə növbəti bir konserti hazırlaşırsınız. Hələ bu konsertin montajı bitməmiş. Bilirsiniz necədir? İnsan indi planlaşdırır, o alınır, alınmayacaq, bilinmir. Yenə Elnarə xanımdan yoxsa? Hə, Elnarə xanımdan. Bəs böyük qız, balaca qız, davam ortancıl qızı. Yox, söhbət ondan gedmiş ki, böyük qız. İndi kimdə necə deyərlər, konsertə hazırlıq başlayırsa, Elnarə xanımdan biz 15-ci ildə Respublika sarayında 2 günlük konsertimiz oldu. Yəni ki, bir gün elan eləmişdik. Maşallah, cəmaat ki, biletlər alındı və 2 gün oldu. O günlər ATV-də Zahur mənə yaxşı bir sual verdi, Nəboğlu. Dedi, o vaxtlar Elnarə xanım belə mahnılar oxumurdu. Amma millət gəlmişdi. 16-cı ildə indi yenə də bir konsert elədik, 3 gün oldu. Yəni ki, yox, mən üzr istəyirəm, bəlkə fikrimi yayınır. Allah saxlasın bütün Azərbaycan xalqın, Azərbaycan övladların
mənim musiqiçilərlə və yaxud musiqi yazarlarla heç bir problemi yoxdur. İndi Məhərrəm var, Elnar xanımın mahnılarının müəllifi. Mən o uşağı tanımıram da, bəlkə də böyük kişidir, bəlkə də məndən yaxşı insandır, ola bilər. Mənim onunla heç bir problemi yoxdur. Qısqanclıq yoxdur. Estağfurullah. Demirsiniz Elnarı oxuma bu mahnıları. Yox, bir dəqiqə. Mən Mətanət xanımla çalışanda, rəhmətli Nailə Mirməmmədlən mən özüm mahnı alırdım, Aygün Səmədzadədən, Vasif üçün həmçinin. Ancaq mənim mahnılarım, mən bəstəkar deyiləm, 100 dənə mahnı da yaza bilmərəm. Amma fikrinizi hər zaman bir prodüsör olaraq, mütləqdə, layihə sözsüz. Rəhbəri olaraq bildirirsiniz. Yəni ki, əslində. Bu mahnıların ifa olunması yaxşıdır, xalqımız sevir, yaxşıdır. Sadəcə olaraq bu mahnıların efirdə çox yeri almasını mən şəxsən istəmirəm. Bugünkü istəyə də səninlə bağlı oldu. Biz də səninlə keçə bilmədik. Düzdür mü? Yox, əstəfəllə, bir dəqiqə də xahiş edəm. Tamaşaçılar çox sevirlər o ifaları, Asif müəllim. Mən nə deyirəm? Mən deyirəm ki, sevmirlər. Mən də deyirəm, sevirlər. Amma yenirəm, mahnı var ki, bunlar YouTube-da səslənməlidir. Mahnı var ki, efirdə səslənməlidir. Nə qədər ki, aparıcılar. Bilsən, mən əstəfəllə, o mahnılara pis demirəm, başa düşürsən mi? Bir də ki, söhbət nəyədən gedir? Mənə orada yenə də sual verdilər. Niyə Elnarə xanım bunu oxudu? Elnarə xanım Füzulidən oxuyur, Nəsimidən oxuyur, Şur tamam dəşkə oxuyur. Yəni ki, bunları oxudu ki, mən bunları da oxuya bilərəm. Bir Elnarə xanım yox. Bizim çox gözəl sənətkarlarımız var ki, bu mahnı janrı yüngül janrda, bunu hamı oxuya bilər. Amma yalnız o janrda olanlar, Elnarə xanım kimi və yaxud böyük bizim başqa sənətkarlarımız kimi, tamam dəşkə oxuya bilərlərmi? Yox. Elnarə bu mahnı oxudu, burada da milyonlarla baxış oldu. Düzdür mü? Elnarə yəni ki, repertuarında çox sevilən ifalardır. Çox gözəl də oxudu. Asimə, qızım, mən də deyirəm ki, hamı elə ifa edə bilmir axı. Qızım, sən mənim deyəni təkrar edirsən bu dəqiqə. Mən də onu deyirəm ki, Elnarə 3 gün Respublika sarayında konsert eləyib, Füzulidən, Nəsimidən oxuyub, xalq mahnıları oxuyub, bəstəkar mahnıları oxuyub. Və bunu da oxudu ki, bizlər, sənətkarlar, bunu da oxumağı bacarırıq. Və bunu oxuyanda bizə də milyonlar baxar. Amma yenə də sənətdən oxumaq lazımdır. Əlbəttə, o öz yerində olmalıdır. Əslində, keçən dəfə verilişdə, təbii də hələ veriliş qabaqdadır, indi bilmirəm, vaxtı zamanı deyərsiniz, siz nə qədər vaxtınız var. Verilişlər qabaqdadır. Amma əslində, məsələn, mən Asif müəllimin dediyi sözlərlə o qədər razıyam. Ən birinci o vaxtı oxuyanda mən, nə bilim, hərə bir söz deyirdi, tamam başqa-başqa bir şeylər olduğuna görə, musiqilər olduğuna görə, tamam, ümumiyyətlə, onu biraz-birazdan dərinliyinə gedəcəm. Və bugün də, məsələn, onu oxuyan adamsın, 500 kiloluq yük götürən adamsın. Əslində, Asif müəllim, indi məsələn, elə baxdır ki, bir də görsəm, Məhərrəm deyir ki, ay, Elnarə xanım, deyirəm ki, nədir? Sən olu, Asif müəllim deyir, mənə niyə eləncə nədir? Deyirəm, ədə sənlə işi yoxdur, İraq olsun. Deyirəm, ədə sənlə işi yoxdur, valla, Məhərrəm, biz sən çox sirik. Məhərrəm, sən öz işində ol, biz sən çox sirik. Söhbət təksə Məhərrəmdən gedmir. Qeyri Məhərrəmlər var, yəni şeylər var. Yəni, əslində, sənət və sənətdən söhbət gedir. Və bu musiqilər ki, var, təbiidir ki, məsələn, yenə deyirəm, o mahnılar yazanlar bizdən inciməsinlər. Təbiidir ki, çarşıya dəstgahı ilə bu bir dör, yəni mən 500 kiloluq yükü götürən adamsın, bu elə bir ki, o qədər çəkisi güncüldür ki, mən bunu qaldırmağa, o qədər... Amma xalq bunu bilməlidir ki, yəni siz sənət yaradan insanlara, muğam ifaçılarına, yəni klasik musiqiləri ifa edən insanlara daha çox dəyər verin. Çünki sizin onurğa sütunuvuz həmin o musiqilərdir. O musiqilərdən yaranır bu balaca musiqilər. Böyük ana atadan əmələ gəlir də uşaq, elə dör. Yəni bu, mən hər zaman demişəm, Azərbaycan musiqisinin bir anası var, bir atası var. Bu bir aşıq musiqisidir, biri də muğamdır. Bu iki musiqidən Azərbaycan musiqisində əlinə alıb nəsə ifa eləyən, eləməyən, estrad olsun, bunlardan başı çıxmayan insan, inan Allaha musiqisi deyil. Estradnik ola bilər, amma musiqisi olmayacaq. Bəli, çünki insanın genetikasından xəbəri olmalıdır ki, biz haradan gəlirik və hara gedirik. Onda rahat olur insana hər şey. Ayətəkin, sən bilmirsiniz ki, bizi çağırlanacaq, biz danışacaq, sən yox. Olar biz təbrik eləyək. Buyur. Çünki bugünləri hər birimiz bilirik ki, bizim çox dəyərli sənətkarımız Azərbaycan musiqisinin incilərindən muğamımızın çox dəyərlisi olan xalq artistimiz İstiqlal, Şərəf, Şöhrət ordenli
Arif Babayev'in doğum günüdür. Arif müəllim, sizi ürəkdən təbrik edirəm. Allah sizi hər zaman var eləsin. Can sağlığı, uzun ömür arz edirəm. Və ötən il evdəkilərə salam verilişi Arif müəllimi təbrikə getmişdi tələbələri ilə bir yerdə. Mən istəyirəm ki, bir balaca o ötən ili xatırlayaq, sonra sənətkarlarımız da öz təbriklərini söyləyəcəklər. Gəlin bir yerdə izləyək. Hoş gördük. Necəsiniz? Sağ olun. Aytəkin, Gültəkin. Hocam. Bu güllər sizin için. Çok sağ olun. Necəsiniz? Arif müəllim evdədir. Evdədir. Gözləyir bizi. Yoxsa yenə deyəcək. Salam əleyküm. Hoş gəlmişsiniz. Hoş gəldik Arif müəllim. Necəsiniz? Çok sağ olun. Var olun. Görürsünüz, gəldik də gəldik. Yaxın ki gəldik. Allah nə bilim. Səsinizi, soranınızı Moskvadan ötürürəm. Aha, hamısından xəbəri var Arif müəllim. Allah canınızı sağ olun. Arif müəllim, biz Gültəkin xanımla danışdıq. Gültəkin xanım dedi ki, elə Arif müəllimin bu yaxınlarda ad günüdür, 85 illik yubileyidir. Bəlkə elə onda gələsiz bizə qonaq. Biz də dedik belə gözümüz üstə. Hər zaman Xəzər televiziyası olaraq, evdəkilərə salam veriliş olaraq sizin qonağınız olmaq bizə xoşdur. Bəkin, sən ağırlı başlı iş görmüşsən. Cəmat əziyyətə salmışsa. Niyə əziyyətdir? Bizə xoşdur Arif müəllim. Çox sağ olun. Allah canınızı sağ olun. Necəsiz ayaraq? Təşəkkür edirəm. Var olun. Həmişə yaxşı günlərdə, xoş günlərdə. Aha, görək bu günləri Arif müəllimi təbrikə hansı tələbələri gələcək? Adınızı daşıyan nəvəniz var da. Arif Babayev var. Var, var, var. Babayev var. Çox istəyərdim ki, onun da belə bir istedadı olardı. Balaca nəvəm ki var, nəticəm. Nəticə? Nəticə, hələ bilmək olmaz. Səhzələri ağlaya verəyəndə belə görürəm ki, var. Necə yaşı var? Ağlamanla. 4 yaş. Belə başa düşürəm ki, o nəyəsə olacaq onunla, görəyin. İnşallah, inşallah. Adın qoyduğu nəvəsi də Londonda oxuyur. Burada olsa gələrdi, indi oradadır. Ay, mən hiç istəmədim evlatlarınızdan kimsə sizin sənətinizi davam etdirsin, yoxsa? İstəyərdim. Oğlan da istəyərdim, qız da istəyərdim, amma yaxşı, belə duyum olsun onun. Arif müəllim, gəlib gedirlərmi tələbələriniz? Gəlirlər, bəli. Heç müəllimlərini yad edirlərmi Gültəkin xanım? Bəli, bəli, gəlirlər, gəlirlər, hərdən gəlirlər. Onda ürəyiniz belə xüsusi açılar, ə? Tamamilə, belə də özün yaxşı bilir, sən ağırlı qızsın. Allah sənə canını sağ eləsin. Sizin də. Qoy, belə səni düzgünü tərifliyim də. Sən tarifə layiq bir adamsın. Çox sağ olun, Arif müəllim. Seyrə çıxan, burada gəlin baharın. Bil açır qəlbimizin ən şirin arzuları. Bil açır qəlbimizin. Səsiylə qayıtdıq. Dəyərli tamaşaçılarımız, bu günləri Xəzər Media Mərkəzi, Təhsil Dairəsi, həmkarım, dəyərli həmkarım Lalə Azərtaş, Arif Babayevə möhtəşəm, gözəl bir doğum günü qeyd edəcəkdir. Hər kəsi dəvət edirəm o gözəl doğum gününü izləməyə. Bir daha Arif müəllimi təbrik edirik. Allah can sağlığı versin Arif müəllimə deyirik. Amin, amin. Allah sizləri qorusun və ümumiyyətlə, sənətkara gücü, qüvvəti verən sizlər və tamaşaçılardır. Və televiziya olaraq, siz o qədər, Allah razı olsun Murad qardaşımdan, bu gözəl
bax, o təşəbbüsü hər zaman irəli sürür və bizim də ad günümüz olanda Murad müəllim gör necə diqqətli insandır. Bizim də ad günümüz olanda mütləqa o öz təbrikin, öz gülləri ilə, öz o Xəzərin adından olan o təbriki ilə, məktubu ilə Allaha and olsun. Özür bilirsiniz, mən elə bir adamam ki, yəni olmayanı mən demərəm. Və mən dönə-dönə, elə bil ki, hər o məktub gələndə insanı hündür bir dağın başına aparıb qoyursunuz. Allah and olsun. Mən sizə öz təşəkkürümü bildirirəm və bugün mən bilirəm ki, təbiidir ki, siz gözəl sənətkarımız. Bəli. Yəni, əvəz olunmayan bir insan, sənətkar. Bəli. Əvəz olunmayan bir həqiqətən də böyük, axsaqqal. Axsaqqal, əsl axsaqqal. Yəni, əvəz olunmayan ata, baba, əvəz olunmayan Azərbaycanın sənətkarı, xalq artisti, şöhrət ordeni, şərəf şöhrət ordeni, filan, filan, filan. O qədər yaraşır bu adlar. Bu adlar o qədər yaraşır bu insana ki. Arif müəllim, sizi ürəkdən təbrik edirik. 100 yaşayın, Allah sizləri qorusun, Allah Amin. Sizləri var eləsin. Amin. Sizin bu neçə ildə gəldiyiniz bu yollar ki vardı, bizi üçün bir örnək idi. Nə yaxşı ki varsınız, nə yaxşı ki Allah sizi bizim xalqımıza qismət eləyib. Əsil axsaqqal, əsil yəni cavanların qədrin bilən, qiymət verən, yolu göstərən, böyük bir mayaqsız, siz onu bilirsiniz, Allah sizi qorusun. İlk dəfə dişi var olun, ad gününüz mübarək olsun. Mənim əlavə eləməyə heç nə ehtiyacı qalmadı. Mənim düşündüyümdən də çox dedin. Bir daha təbrik edirik Arif müəllim, böyük sənətkarımız. Bəli. 100 yaşayın, sağlam yaşayın. Amin, amin. Əzm aydın olsun. Əzm aydın olsun. Arif müəllim. Gün doğsun, aydın olsun. Bugün dahi sənətkarımız Arif müəllimin. Bugün dahi sənətkarımız Arif müəllimin ad günüdür, ey Azərbaycan. Azərbaycan, gözümüz aydın olsun, gözümüz aydın olsun. Mən aşıqam çin olsun, gecə keçsin, gün olsun. Mən aşıqam gün olsun, gecə keçsin, gün olsun. Sənin bu günün hamız deyək, belə mübarək olsun. Günaydın.
Teşekkürler Elnare Hanım. Çok sağ olun, var olun. Elə də olurmuş. Asif Məlli. Belə mahnı da olurmuş. Belə mahnı da. Onsuz da Elnare Hanım'ın repertuarında demək olar ki, bütün janrlarda mahnılar var. Hər zaman səsləndirir. İstər muğamlarımızı hər zaman gözəl ifa edir. Xalq mahnılarını. Və siz dediyiniz o el mahnıları var ki, toylarda, gözəl el şənliklərində ifa olunur, rəqs olunur. O mahnılar da Elnare Xanım repertuarında gözəl alınır. Ona görə Asif müəllim, narahat olmayın. Bizi izləyən tamaşaçılar var. Bugünləri doğum günlərini qonaq canlı verilişində qeyd edən tamaşaçılarımız var ki, onların da istəklərini nəzərə almışıq. İlk növbədə. Mən musiqiçilərə təşəkkür eləmək istəyirəm. Bayaqları Elnare xanım canlı oxudu. Ümumiyyətlə, bütün televiziyalardan, verilişlərdən xahişim budur ki, əgər orada musiqiçilər oturubsa, 5 nəfər əziyyət çəkib gəlibsə, əgər özün adını oxuyan qoyubsa, mütləq olaraq bir nənə də mahnı olsa canlı oxusun ki, bəs bu uşaqlar əziyyət çəkirlər. Bəli, ifa etdim. Mən xahiş edirəm, bizim baş sponsorumuz Çempion çaylarından siz bir dadın. Mən də sponsorumuz haqqında tamaşaçılarımıza məlumat verim. Xahiş edirəm, Aysu müəllim, çayımızı mütləq için qonaq canlı insanlarıq biz. Amma armudu stəkanda içirəm, bu dəfə olsun. Eyb yox, gələn dəfə armudu stəkanda olacaq. Bugünləri Çempion stəkanlarındadır. Baş sponsorumuz Çempion çayı haqqında məlumat verim. 30 ildən artıq müddətdir ki, Çempion çayı bildiyimiz o eyni dadını, keyfiyyətini itirmədən ailələrimizin ən sevimli çayıdır. Ümumiyyətlə, biz millət olaraq çayı çox sevirik. Çay bizim süfrəmizin vazkeçilməzidir. Onlar da bunu nəzərə alırlar. Elə indicə gedin, 500 gramlıq Çempion çayı alın, qapağın altındakı kodu 4555-ə göndərin və 10 dəqiqə danışıq qazanın. Zəng edin, sevdiklərinizlə danışın, hal xətir soruşun. Eləcə də 250 qramlıq Çempion çayında da hədiyələr var. 250 qramlıq Çempion çayının qapağının altındakı kodu 4555-ə göndərin və 5 dəqiqə danışıq qazanın. Qeyd edim ki, bu kampaniya Azərsel və Baksil abunəçiləri üçün keçərlidir. Ən dadlı, gözəl çay Çempion çayıdır. Mən də əlbəttə ki, Çempion çaylarından evimdə sevə-sevə istifadə edirəm. Yəqin ki, Aysu müəllimgilin, Elnare xanımgilin evlərində də Çempion çayından istifadə olunur. Mən bunu əminliklə deyə bilərəm. Elnare xanım, mən Aysu müəllim, Elnare xanımgildə oldum. Çox qonaqpərvər qarşıladılar. Və söz verdi Aytəkin, o biri evimdə hazır olsun, dəvət eləyəcəm. Əslində, yeni ilə qədər hazır olmalıydı. Nə oldu bəs? Nə bilim, valla. Belə baxın, nə bilim, valla. Bayaqları əsəbidir. Mən bunun adını prorab qoymuşam. Xanəmdə dövür ki, ustalarla danışır. Yəni, ustalarla, Elnare xanım, daim mən fikir verirəm, ustalarla danışırsınız, hirslənirsiniz, əsəbləşirsiniz. Hazır deyil mi o ev gələk? Mən bir şey deyim. Üzü hazırdır ki, yox. Mən bir şey deyim. Ümumiyyətlə, belə bir şey var da. İnsanlar bir işi əlinə götürəndə o bilməlidir ki, hansı işin dalıcan gedir. Bunu mən gücüm çatır, çatmır, çatdıracam, çatdırmayacam. Məsələn, bizim darvaza, yəni dəmir işimizi görən Hikmət, təsəvvür eləyin ki, evi başlayıblar neçə vaxt remonta, hələ bir dənə besedka hazır deyil, təsəvvür eləyirsən. Yəni, çox qəribədir ki, yəni, mən başa düşə bilmirəm ki, qardaş, sən neynəmək istəyirsən? Bütün adamı da əsəb eləyirlər də. İndi baxın, baxardan baxın, Hikmət, sənə çatacaq xəbər daha, yəni ki, birisi hamı da soruşur, Elnare xanım, düzdür, bir ara da, o vaxtda dayanmışdı, sonra da mı? Deyirəm ki, biz hazır eləməliyik də, yəni, təbiidir ki, biz bu evi gözləyirik. Gözləyirik ki, Elnare xanım qızını ərə versin, oğlunu evləndirsin, Hikmət kim bizə xayiş edir? Deyəsən, mən deyirəm, deyəsən, sizə görə mən bütün işlərim yarımçıq qalmalıdır, amma Amma yəqin ki, bu da hansı bir yarı zarafat, yarı gerçək. Yəqin ki, işlər bu yaxınlarda sona çatar Allahın izni ilə. Biz də o işlərimizi görərik. Və təbiidir ki, ev qonaq üçündür. Bəli. Təkcə yaşamaq üçün deyil. O evə ki, qonaq gəlmir, o insanlar ki, qonaq sevmir,
inan Allah'a ki, mənim öz aləmimdə o insanlar elə ruhsuz bir insanlardır. Kimliyindən asılı olmayaraq. Amma Asim əlim hələ mən qonaq çağırmayıb. Maşallah, səhv etməmsə qızınıza toy etdiniz, hə Asim əlim? İndi səni qonaq çağırmamışam, o demədir ki, bizim evə qonaq gəlməyib. Yox, yox. Ay Təkin, sizə gəlməyib. Gəlməyib, gəlməyib. Ay dədə, bu nə böyümü? Ay Təkin, hər yerə gedib, amma sizə gəlməyib. Allah bütün balaları saxlasın. Yəni ki, mən qızımın toyunda heç kimi dəvət eləməmişdim. Səfət mənəsə bir neçə ay öncə oldu. Yox, bir il, yayda. Yayda. Niyə çağırmamışdım? Çünki istəyirdim açıq havada olsun, fərqli bir səslənmə olsun. Oldu mu? Sözsüz ki, oldu. Şamakı da elədi, açıq havada. Musiqiçilər bilir ki, açıq havada səslənmə nə deməkdir? Allah bütün balaları saxlasın. Amin, amin. Bütün balaları valideynlər üçün, nə biləm, gözlü olsun versin. Amin. Sizə də arzu edirik ki, tezliklə baba olasınız, Asim əlim. Mənim qızım, əvvəllər tərifləmirdim, çünki olmazdı da. Çünki deyərdiniz ki, öz qızını tərifləyir. İndi artıq ailə qurandan sonra tərifləmək olar. Mənim qızım, mən atasını həmişə başını uzay eləyib. İstəyir həyatda, istəyir öz sahəsində. Və doğrudan da çox gözəl bir həkimdir. Ay, maşallah. Həkim, burun boğaz. Allah ana olmağı nəsib eləsin. Və tamaşaçımız var, zəngimiz var. Dilbər xanım doğum gününü istəyir ki, onun sevdiyi insanlar təbrik etsin. Dilbər xanım, doğum gününüz mübarək olsun. Xanım, sağ olun. Qızım Səhniyə ad günüdür. Aha, qızının ad günüdür. Təbrik edirik. Çox sağ olun. Yəqin Elnarə xanımı çox bəyənirsiniz ifalarını, sevirsiniz. Çox bəyənirik, sizi də bəyənirik, hər gün verilişinizə baxırıq. Çox sağ olun, var olun. Biz də sizin qızınızı təbrik edirik. Haradan zəng vurmuşsunuz? Şəki rayonundan. Hələ bildim, Şamaxı deyəcək. Xoş gördük. Bütün şəkilləri salamlayırıq. Bütün Azərbaycanımızı salamlayırıq. Biz də Şəkidən sizə çoxlu salamlar göndəririk. Biz də təbrik edirik. Çox sağ olun, təbrik edirik. Var olasınız. Çox sağ olun, var olasınız. Xoş oldu. Buyurun. Hə, daha demə. Nə deyəcəkdirsə, daha demə. Deyir, Elnarə xanımı biz çox sevirik. Elnarə xanım. Bəlkə bir gözəl ifa ilə davam edək. Ən gözəl təbriklər sizin ifalarınızdır tamaşaçılar üçün. Təbii, yəni biz də, ümumiyyətlə, bugün kimin ad günüdürsə, biz də ürəkdən təbrik edirik. Bəli. Valla, dünyamız dinc olsun, helə bayramdır. Hamının ruzusu bol olsun, helə bayramdır. Hamının canı sağ olsun, helə bayramın bayramıdır. Və biz də dönə-dönə hamının ad günün, ürəkdən təbrik edirik. Ad günlərini oxu elə. Elə onda yeri gəlmişkən, mən istəyirəm ki, bu günləri doğum gününü bizimlə qeyd edən Asim əlim. Doğum gününü bizimlə qeyd edən tamaşaçımız birinci Xəzər televiziyasına qonaq canlı verilişinə gəlib. Bax, burada möhtəşəm gözəl Dolce Ria'nın tortu var. Masanı yaxınlaşdıraq. Tortumuzu da bir yerdə kəsək. İlqar bəy, buyursun. Qar, gəlin. Gəlin. Rıza bəyi dəvət edək, hər ikisinin doğum günüdür və Dolce Ria'nın, bax, belə möhtəşəm şirinisi var, tortu var. Buyurun. Təbrik edirik sizi. Nə yaxşı, hər kəsdən birinci gəldiniz, doğum gününüzü qonaqçalı verilişində qeyd etmək istədiniz. Bəli. Təbrik edirik. Neçə yaşın olur? 13. 13, maşallah, böyük oğlu. Ata və evladı. Hər ikinizin doğum günü 20 fevrala təsadüf edir. Nə gözəl. Və Dolce Ria'nın belə gözəl bir tortu var. Ən gözəl, zövqlü, bir-birindən rəngarəng,
keyfiyyətli, dadına söz olmayan tortlar Dolce Ria'dadır. Əsas odur ki, Yeni Zelandiya yağı ilə hazırlanır, Belçika şokoladı ilə hazırlanır və özəl günlərə, doğum günlərinə özəl yanaşılır. İnşallah iyun ayında Elnarə xanımın doğum gününü qeyd edərik. Asim əmi, sizin doğum gününüzə baxdı. Avqustda da Asim əlimin. Bizim bak, doğum günlərimiz elə vaxt da düşür ki, hamı dərişib gedir ora bura. Yox, biz iyun ayında... Valla adam da tapırıq da otura bir yerdə. Narahat olun, Elnarə xanım. Ona qədər evdə təmir olub bitəcək. Mən də gələcəm. Allah evdə gələ salam ki, çəkəcək. Amma bu günləri doğum gününü bizimlə bərabər qeyd edən İlqar bəylə Rızaya bizim bir hədiyəmiz olacaq. Bax, burada hədiyə qutuları var. O, iki nəfərdirsə, iki qutuya biz baxacaq. Görək, orada hədiyə var, yoxsa yox. Hansı qutuları seçək? İkinci Rıza gedər. Rıza, hə? Hansı qutunu seçəcəyik? Hansında var, onu deyən, də səndə. Rıza ilə yaxşı gedir ki, belə qutuları. Heç mən bilmirəm, harada da Asim əlim hədiyələr. Hansı? Göyü. Elnarə xanım, açaq. Vallahi açın da, gəlin açaq. Ya Allah. Rıza hansın deyil? Əslində içində də hədiyə var. Sadəcə görək hədiyəmiz nədir? Aa, nəsə var. Vay, vay. Bizim baş sponsorumuz Çempion çayından çay var. İnşallah Dolce Ria'dan tortu da götürərsiniz. Tortu Çempiondan qəşəng bir pür rəngi çay dəmləyib içərsiniz. Siz də, İlqar bəy, hansı qutunu seçək sizin üçün? Sarı olsun. Tortunuzu götürün. Qoy görək də bir dənə də hədiyəmiz var, Elnarə xanım. Sarı olsun. Sarı olsun. Açaq. Aha, niyə sarı? Sarı yaxşı. Hədiyə var. Bəlkə özünüzə çatsız hədiyəni. Aha, Evrolux-dan soyducu. Evrolux ən gözəl elektronika əşyaları Evrolux-dadır. Mən də evimin, bax, belə ürəklə deyirəm ki, bütün əşyalarını Evrolux-dan seçmişəm. Bu da sizin hədiyəniz. Amma mənə çox maraqlıdır. Elnarə xanım, o çəhrayı rəngdə olanı da siz açın. Görək, orada da hədiyə var. Valla, mən o açsam, onun üçün deşinə yoxdur. Gəlin, adilə bağlı qalaq. Qalsın bağlı. Biz hədiyəsiz heç kəsi göndərmirik. Aha, burada da bizim Şərq Bazarından ən gözəl xanımların sevdiyi zinət əşyaları Şərq Bazarındadır. Əlləri qızıl zərgərlər hardadır Şərq Bazarında. Hətta kreditlə də, hissədə Şərq Bazarında zinət əşyalarını almaq mümkündür. Asim əlim baxır ki, mənə qalan mənim suallarım oldu. Suallara baxıram. Və hər birinizə təşəkkür edirik. Çox sağ olun, Asim əlim. Var olun. Siz sağ olun. Bizim də... Aydacın, gör nədir? Yazıq şahidim, bala, bu tort, bura gəl, bura gəl, buradan. Bu tort, bu da çay. Başıma dönüm, daha nə lazımdır sənə? Heç nə, gedirsiniz qəşək, çay qoyursunuz qarşıza, dəmlədiniz, içdiniz. Elnarə xanım, nə lazım olacaq? Elnarə Abdullayevanın canlı ifası. Bir halda ki, qonaq canlı verilişindədirlər. Oxuyacaq, amma Elnarə xanım istədiyi gözəl bir mahnını ifa edəcək. Asim əlim, sizə təşəkkür edirik. Gəlin, gətir, qoy şamı söndür. Var olasınız. Var olun ki, səhnəmizə, Azərbaycan sənətinə, bax, Elnarə Abdullayeva kimi, Mətanə İskəndərli kimi gözəl-gözəl sənətkarlar yetişdirirsiniz. Hər zaman repertuarlarına diqqət edirsiniz. Aparıcılar imkan versə. Aparıcılar imkan versə. Sizə təşəkkür edirik. Bitir, bitir. Elnarə xanım, siz var olun. Çox sağ olun. Hər zaman efirlərdə olun, səhnəmizdə olun. Biz sizi sevirik. Və sonunda qonaq canlı tamaşaçıları sabah görüşənə dək deyirik. Elnarə Abdullayevanın gözəl ifası ilə sağollaşırıq. Oxuyun canlı. İlk baharım, ilk yazımsa